Hocam Bakı Türk Bələdiyyəsi, yenə də Bakı Türk Bələdiyyəsi. Bu gün isə Ramana kəndində. Məhəmmədi kəndində 40 dənə girmişdik aşağı. İndi isə Ramana kəndində, öz kəndində. Görək Ramana kəndində neçə dənə olacaq. Sarıcı qaşığı vururam. Açıq artdım. O tökürüm. İndi onları saymayaq da. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42, 43, 44, 45, 46 dana. Ramana kəndində 46 dana. Hələ ki Ramana kəndində 46 danadır. Görək bundan sonra kim 46-dan yuxarı bişirə bilsə, bizi çağırsın, dəvət eləsin, gələk, onu çəkək, paylaşaq.